Lerik rayonunun Pirasora kəndində isə silahlı qüvvələrimizin şəhid gizri Ruslan Qalib oğlu Ağayevin Azərbaycan Respublikası Prezidenti adından Müdafiə Naziri Zakir Həsənovun əmri ilə ölümündən sonra təltif edildiyi hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalının ailə üzvlərinə təqdim edilməsinə həsr olunmuş mərasim keçirilib. Mərasimdə rayon icra hakimiyyətinin başçısı, hüquq mühafizə orqanlarının idarə, müəssisə, təşkilat rəhbərləri, ağsaqqallar, gənclər və kənd ictimaiyyəti iştirak ediblər. Tədbir Qarabağ döyüşlərində eləcə də 2-ci Dünya müharibəsində həlak olanların xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başlayıb. Tədbirdə Lerik rayon icra hakimiyyətinin başçısı Rövşən Bağırov çıxış edərək son illər ölkəmizdə ordu quruculuğu istiqamətində həyata keçirilən məqsədyönlü işlərdən danışdı. Silahlı qüvvələrin Ali Baş Komandanı Prezident İlham Əliyevin qayğı və diqqəti nəticəsində Azərbaycan ordusunun Cənubi Qafqazda ən güclü orduya çevrildiyini bildirdi. Son aylar təmas xəttində düşmənin təxribatçı əməllərinin qarşısının layiqince alındığını qeyd etdi. Mərasimdə Müdafiə Nazirliyinin əməkdaşı vətən torpaqları uğrunda şəhid olmuş Ruslan Ağayevin döyüş yolundan danışdı. Aprel ayının əvvəllərində ordumuzun düşmən üzərində layiqli qələbə qazandığını, bir neçə vacib strateji yüksəklikləri geri qaytardığını bildirdi. Azərbaycan ordusu ilə xalqın yekdil birliyi, Ali Baş Komandanın və Müdafiə Nazirliyinin cəsarətli qərarları nəticəsində əsgərlərimizdə döyüş əhval-ruhiyyəsinin yüksək olduğunu diqqətə çatdırdı. Daha sonra şəhidin layiq görüldüyü medal onun atasına təqdim olundu. Əsgər Cavfi! Azərbaycan Respublikasına xidmət edirəm. Şəhidin atası Qalib Ağayev oğlunun xatirəsini əziz tutduqlarına, ailəsinə göstərilən qayğıya görə ölkə başçısına, rayon rəhbərliyinə və tədbir iştirakçılarına minnətdarlığını bildirdi. Mən bayaq dedim ki, dövlətini, torpağını qoruya bilməyən oğlan ailəsini heç vaxt qoruya bilməz. Mən Ruslanla fəxr edirəm. Ruslanla bütün kənd fəxr edir, bütün el obamız fəxr edir. Daha sonra məktəblərin ifasında hərbi vətənpərvərlik mövzusunda şeirlər səsləndirildi. İsmail Cəfərli, Murad Kazımbəyli, İmran Məmmədov, Lerik.